kanala abone olmağı və bildirişlər açmağı unutma. Salam dostlar, Triginta Septem kanalındasınız və mən həmişəki kimi Septem. Bugün isə türmədəyik. Hə, bu türmədə bizim Discord vətəndaşlarımız yerləşib. Bəli, qarşılayın Murad Stansiya xanlar Discordovic. Gözləyin, Discordovic. Discordov olsun, yaxşı. Simur Simsim, Naik Paşa, Rəşad Mod, Qaviyar Tamerlan, Nurxan. Yazılmır. Dudu. Yox. Dudu. Ghost İlgar, Tete Emanuel, Mag Canjali. Özə qara rəkdə. Javid Janat. Hasan Antiseptem. Gözləyim bunu, ben arıq bir şey eləyim. So, bu Hasandır. Tanıyanlar tanıdığım. Ali Gend random şəkildə attığım, bilmirəm, kimsə online idi, orada yazdım. Charlotte. Qıvrım saç yox idi, üzürü say. Yaxşı qoy, sən də niqə eləyək. Orxan Yumurta və Hüseyin Nəzirin gözlüyün, bax belə bir şey eləyək. Bunların hamısını bir-bir konfirm eləmək lazımdır. Ki mən təsdiqləyirəm də, bunlar bizim türmənin vətəndaşlarıdır, həm də ki bizim Discordun vətəndaşlarıdır. Bax belə eləyək, rahat olsun. Eşitdisiz o səslərim. Hə, mən gəldim, mən Septem. Nə deyirlər ala buna, keşiş deyirlər, nə deyirlər, axırana Septem gəldi. Daq, sən kimsən, nəsən, sən, uf, ona baxışdala, uy belə. Danış görüm. Eşitmişəm ki, mənə danışmaq istəyən Brian. Mr. Çağırma mənə, mən Richard çağır. Nə tərsən amıq. Türmədə belə sual verirlər. Daha yaxşı olmuşam, yaxşı olduğum vaxtlar olur. Azından sağlamsan, sağ salamatsan. Sonuncu dəfə deyir... Ay bilə, bayaqdan qiyam sözünü yadıma sala bilmirəm. Deyir, sonuncu qiyamdan sonra... Ay bilə, yücə yazı getdir həmə. Nəysə, yer gedir. Danışığı nə... yeni il tematikası. Nə gözəl. Yeni il keçib əsində çoxdan. Nəysə, qaç görüm. Aç görümü qapını. Qaç görüm qapını. Oy bilə, sən şeylə səhv saldım və pərdə ilə eyni rəkdəsən. İlk əvvəl gör... Unyo, o səsindən çıxdı ala. Daq, hara gedirik biz, nəyə gedirik? Fitirliyirik, getmirik, uça gedirik. Daq, açaq qapını. Burada nə var deyir? Açdıq. Klikerimiz nədir? Q... Oh, nələrimiz var amıq? Dubinka, təsis, tok, qaz balonu. Qaz balonu deyil, istiyotdur bu. Biz də gözü çıxarır. Bu nədir? Murad Stansiya. Salam, nə tərsən? Nə olub? Mənə missiyam var, həmişəki kimi. Nədir? Ok, nə? Pul qazanmaq istəyirsən? Ooo, mənə türmədə biznes təklif edirsən. Baxır, nə istəyirsən? Aha, joints nə damıq? Aha, Murad. Pox işlər çevirsən, Murad. Deyir, paket gələcək, paketin içində, deyir ona sən göz yum, keçir də, icazə ver gəlsin. Baxarıq da Murad, baxarıq özün aparmağına. Bu kimdir? Xanlar Discordov. Tək, xanların bizə sözü yoxdur. Sən nəsən? Simur Simsim, ooo, Simura bax. Simur, sən 14 yaşında məndə aşırı kastısan. Uraq gedək, sən, kim dalaşır? Kimdə dalaşan? 100% səsəndir bax. Naik'a bax, Naik yaman agresivdir. Naik. Qudurmusan sən? Buna bax. Hələ buna bax. TT-yə bax, oğraşa bax. Keç. Allah qocaymış. Can, stamina mazdır. TT, nağarsan sən. Ay belə. Agresiv, buna baxın, Nike özü də agresivdir, ona aşağıda da yazır ki, Nike agresiv. Ala. Hə, ala. Al. Tak, yaxşı. Bu getdi. Dayan, mən klikeri götürüm gözlə, canım yerindədir. Hə, yerindədir. Tak, Simur Simsimi vurdum. Sən kimsən, Nike?
Nike'da vurduk. Bu kimdir? Reşad. Reşad'a bak, sakit oturur, hiç nilem. Veznedir. Dünya alem veznedir. Bu kimdir? Gavyar Damir la. Aha, biznes. Kulak asıram. Gavyara bak, dersen benim eşyalarıma demiyorsan, ben de sana faiz vereceğim. Nax sana baklava. Nax sana baklava. Sen hala sevin ki, sana ben şapalak koyayım, sen yeri... Aslında böyle azalayla istemiyorum sana toxunmak. Bu kimdir? Nurhan Dudu. Agresif. Sen, ha, okey, yaxşı. Kimdir bu? Ghost İlgar, sen sakit adı uşaqsan. O ne anıyo, eşitiz o ne anıyo? TT Emanuel. Aha, Mag Canjali. Mag Canjali. Tak, bu kimdir? Javid Janationis. Bu kimdir? Hasan Antiseptim. Neytraldı, ev yok. Ağıllı ol gələn dəfə. Tak, sen kimsən? Ali Gent. Sen de buradasan, sonra başka kim var? Sen niye çıkmışsan amıq? Allah, deyir kitab yazıram. Kitabın fəsli yazıram. Kitab ne haqqıdadır? Mənim türmədəki hayatım haqqında. Yaxş, yaz. Yaxş, get. Amıq, elə bir biz hamını çölə çağırmışıq, bu çölə çıxmayıb. Biz gəlib bunun yanında deyir, niyə çölə çıxmışsan? Deyir kitab yazıram. İlham mənbəyi tapmışam bu dəqiqə, dəymə mənə. Biz ona dəysəydik, hörmətimiz aşağı düşəcəkdi türmədə, ona görə dəymədim. Sən niyə çölə çıxmışsan, hə? Mən deyir... deyil, mən şey deyil. Mən çölə çıxıram. Bütün məhbuslar bret məcburdur, mən çölə çağıranda hamı çölə çıxmalıdır. Mən nə deyir ki, mən çıxmıram, nə qarəsin? Aha. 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 Çıxmaq çölə istəmir, plus da ki, bizə hələ şey eləyir, təhqir eləyir bizi. İndi çıx, indi duruyorum, indi nə qarəsin, amıq? İndi nə qarəsin? Gəl, indi bozar üstümə, indi bozar üstümə, indi bozar üstümə. Allah, bana böyle indişka səs çıxararsan, bak amıq. Qal elə çərdə. Orxan Yumurta, sən ulduzladım mən. Sən kimsən? Hə, bu Hüseyindir, oy bilə, Hüseyin, salam. Tak, Hüseyin də yerindədir. Orxan Yumurta, gözdə, Orxan Yumurta. Nə oldu, indi çıxası oldun? İndi çıxası oldun? Əbdən Şarlot qaldı. Hanı Şarlotdasın? Şarlot anı? Charlotte, ha, sen ya, bu he sen. Charlotte kitap yazırdı. Nedir? Find Babu Babubles. Babubles ne damak? Boş vaktim olmuşken bir siz ne eleyebilirim? Gidip meşk eleyebilirim. Niye de yok? Gidip meşk eley. Gidip meşk eleyebilirim. Dart oynayabilirim. Silah, gül atmağı, tapança işletmeyi öğrenebilirim. Ama ben mükemmel nişancıyım diye bana tapança öğrenmeye ihtiyacı yoktu. Mən gedirəm idman eləməyə, çünki staminam çox tez aşağı düşür, fikir verirsinizsə. Bu arada mənim hörmətim zad var imiş. Keşişlər arasında, yəni axıran arasında 37% hörmətim var. Oo. Məhbuslar arasında 39.7% şeyim var da yəni. Davay, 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 vur, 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 vur. Amıq vur, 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 vur. 5. Vur, davay, davay, vəhşisən, septim, vəhşisən. 7, 7, 7. Aaa vur, sonra davay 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 8 davay 4 tane kaldı oğulsan. Beni gücənirəm amıq, prosto düymələr vururam. Yaxşı. Davay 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 12. Vso. Ne oldu? Oh, staminam 20% arttı. İkinci missiyamız qutuların içini yoxlamaqdır. Murad stansiyanın qutusu, Murad stansiyanın qutusuna zada bax. Muradın qutusuna zada bax, aç görüm qutuda nə var. Aç görüm, nə var burada? Aha, aç görüm, nə var bunun içində? Nə damıq, dezodorant da bu. Oo! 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 Kontrabanda! Murad demişdi ki, Murad demişdi ki, bax bu siqaretləri saxla, əslində Murad mənə demişdi ki, sən bunları saxla, götürmə. Mən sənə pul verəcəm. Yaxşı, saxlayaq da Murad, sənsən, hörmətinin var. Aç görün, başqa nə var artıq. Aha, bu nədir? Oo, yenə, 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 yenə. Yaxşı, bunu yoxladıq. Oo, yenə, amıq, sən nə qədər... Aa, sən nə qədər siqaret çəksən? Bu nədir? Tabletka. Oy, bilə, nə qədər... Nəyi açısan siqaret var. Oy, bilə, nə dala bu? Siqaret dediyimiz başqa siqaretdir bu. Başa düşürsünüz də siz, yəni, kəkotulu siqaretdir.
Neylət gör şeytanı. Nəyi atsan hamısının içində şey var. Siqaret. Götür. Day sənsən Murad. Sən şey deyirik. Dəymirik. TT Emanuel'in paketi. 100% içində bu dəqiqə pox-pox şeylər olacaq. Hə? Qoy yerinə. Burada nə var? Ala nə kasıbsan. Ala illegal heç nəyin yoxdur sənin sumkada. Nə əcəb? Səndən çıxmayan iş TT. Sən ki, nəsə hər dəfə bir pox var çevirməyə çalışırsan. Bu dəfə nə oldu belə? Zəifçilik oldu. Bu da qaviyar tam. Ooo qaviyar. Ooo səndən bütün hayfımı çıxarıram. Sən gözlə. Bu nə jurnaldı ala? Qaviyar. Bu nə jurnaldı ala? Ooo. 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 Tamirlan nəsə pox pox işlər çevirir. Nə var bunun içində? Heç nə yoxdur ki, qaytar yerinə qoy. Bunun içində nə var? Aha, yenə boş vaxtım var. Getdi idman eləməyə, məşqə. Məşq. Məşq. Güclü olmalıyıq. Amıq, nə baxsan, hə? İdman eləyirəm. Ədib, qırıldana baxma mənə. Əsəb olam, qıcıq olam. Nə durmusan, sıranı gözləyirsən, sən biraz aralı gözlə də, sosial məsafə sağla. Vay, oh. Oh, 20 staminam artdı. Və bugün workshop günüdür. Workshop bilirsiniz nədir? Emalatxanada işlədəcəyik bugün məhbusları. Məhbusları. Gələ işlədək. Tak, indi adam seçə bilərəm mən. Hə, Murad. Aha. Nə qədər pul verdi mənə? Az da olsa pul verdi, amma hörmətim artdı. Əsas odur ki, hörmətim artdı. Murad, sən çox köksən. Gəl, səni şey eləyək. İşdə də yaparaq. Başqa, bu kimdir? Xanlar. Xanlar, başa düşürəm. Məşğulsan hal-hazırda. Amma dur, rədd ol, sən də işləyəsən. Daq, sən kimsən? Simura bax, of, canlı, cüssəli. Davay, sən də gəl, getdik. Bu kimdir burada? Rəşad Mod, yaxşı Rəşad, sən işitdəmə. Naik. Sən yaman agresiv idin keçən dəfə, Nurxandan da zəhlən gedir, ona görə səni də götürürəm. Nurxan anı, Nurxanı da götürürüm. Nurxan anı, Nurxan. Bu da yeni texnologiyadır, Nurxan. Amma sən də gedəsən, işləməyən. İşini yarımçıq qoydum, başa düşürəm, amma yəni gedəsən də işləməyən. Davay, yığışın. Sən yenə... Sən nə deyinirsən, hə? Sən nə deyirsən, niyə? Sən nə deyinirsən sən? Oy, bilə, yox oldun. Ay, sabah belə mahan... Belə rəqs eləyərsən. Ağıllı ol, ağıllı ol. Buna baxa, buna baxa, buna baxa. Ağıllı ol, hə? Oğruşa baxıya. Davay, hə, getdiz arxamca. Getdiz, işlətməyə aparırıq sizi. Davay, tez-tez. Qaça, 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 qaça. Ay, bilə, haradan çıxır. Axır çatan götdü nömrəsi 44-dür, gəlin. Davay, tez-tez, tez-tez, davay, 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 tez-tez. Davay, davay, kim çatdı axır? Aha, axır çatan Nurxandı. Bildiniz də, vsoda, yəni demək ehtiyac yoxdur heç nə. Tak, burada alətlər var, alətlər var. Mən alətləri verməliyəm uşaqlara. Mən prosta baxmalıyam, siz nə ilə məşğulsuz? Aha, sən nə eləyirsən burada? Mən, kimdir bu? Murad Stansiya, Mag Gəncəlidən zəhləsi gedir və təcavüz üstündə türməyə düşüb. Ay, belə. Tak, sən nə eləyirsən belə? Yaxşı, nəyisə, işinə mani olmayım. Buna bax. Nə var sənə? Şuna qayda, Simura baxa, qudurmusan amıq. Simura baxı ya. Ağ elədin, ağa sən. Sonra, bu nə qarır burada? Aftiorkalarla, Nurxan. Aftiorkaya açardı. Agresiv İlqardan zəhləsi gedir. Geçmiş olsun, İlqar. Oy, bilə. Nə oldu, ala? Nə oldu, ala? Ayda, buranı nətər bacardınız, yandırdınız. Nə ilə yandırdınız? Davay, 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 yandı hər yerdə taxta dözdə. İndi yadına düşür sənin. İndi yadına düşür sənin.
Nova Nurxana bax. Amıq. Amıq sənə bu sərin niyə sən deyilirəm? Nurxanı heç nə istəndə döyürük prosta. Nova atıyor, atıyor kayla gəlir üstümə. Onyo. Onyo. A onyo, ala onyo. Hörmətim düşür. Amma maraqlıdır. Davay, bu Muradın xoşuna gəldi işləmək. Murad onsuz da daydaydı, daydaydı. Üzündən bilinir ki, işləyən adamdır. Daximur. Alətlər. Nayka bax, sür məni. Bu nə aqressivlik deyilsən sən? Bu nə aqressivlik eləyirsən sən? Bu nə söyməkdir sən məni sürürsən? Ver, aləti ver. Sən görüm üstündə nə var? Aha, orange nə bilim nə. Yax, saxla, sənlik. Day sən saxlandır, sən olar. Bu nədir? Meyvə soku. Aa, sağlam həyat tərzi. Olar, saxla. Bilə, mən hörmətimi sala-sala gedirəm. Gəlin arxamıza, getdik. Gəlin. Nədir? Deyir, briefing room-a get və mühafizə ilə danış. Hə? Yaxşı. Aha, bugünlük hər şey hazırdır. Qiyam riski 61%-dir. 39% hörmətim var, amma qiyam riski 61%-dir. Ehtiyatlı olmaq lazımdır. Yeni məhbuslar gəlir. Tak, məhbusları necə edirik? Dava, gəlin görüm kimdir. Oy, bülə, bu nə dala? Sən saxlamaq olar. Nədir bu? Daniel Gomez. Aha, buna yoxlamaq lazımdır. Uyğundur bunlar. Hə, məncə okeydir, hamısı uyğundur. Hər şey okeydir məncə. Yaşıl peçatı götür. Şo. Açqıya yoxladıq. Bunun içində nəsə var? Yemək. Özünə yemək gətirim. Sən nə ağlısın? Və şampun. Şampun içində nəsə var? Yox. Əlliyək səni biraz. Aha, heç nə yoxdur. Polkadan deyir ki... türməyə xoş gəlmişsin. Al. Get. Dava, get. Apar. Xoş gəlmişsən bizim türməyə. 5 ulduz otel deyil, amma yenə də mehribancılıqdır. Getdik məşq eləməyə. Yenə gəldi xiyar. Əyyər, get də nəyimə baxsan, sən? Ooo, staminam artdı. Aha, yaxşı. Yaxşı, yaxşı, yaxşı. Bizim indiki tapşırığımız türmənin həyətinə girmək. Haradan girik bəs? Türmənin həyətindəyik, damıq. Ooo, bütün məhbuslar çölə çıxdı. Hava almağa çıxıblar hamısı. Bunun mənə missiyası var. Nurxan, nə istəyirsən? Pul istəyirsən? Deyə görəm, nə istəyirsən? Mən Ghost Ilqarı çırp döydürmək istəyirəm. Nə qədən pul verirsən? 50. Yox, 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 xoşuma gəlmədi. 50 dollara Ilqarı döymək sərf eləmir. Razılaşma, Charlotte. Aha. Biznesimiz var, deyir. Sən mənim şeyşüyümü dəymirsən, deyir. Nə qarşısız, ala? Aha. Aha, bu deyir ki, mənim əşyalarıma toxunma, Charlotte deyir. Mən də sənə gündəlik gəlirimdən 8% verəcəm. Dey görəm sən, Orxan yumurta. Sən nə qardın bu arada? Hasan antiseptim. Hasana bax, mənlə döyüşməyə hazırlaşır. Nə təqdir verir? Ay, yox, gözlə görəm, kim dalaşır? Xiyar sənə sən? Xiyar sənə sən? Nayka bax, yomar agresiv, deyə mənə qarşı. Davay, qırılım, vəsio, tamamladıq. Gəzdiniz bəsdir. Sevindiniz bəsdir. Mən məşq edirəm. Siz də gedirsiniz öz... şeyinizə. Öz otaqlarınıza. Ayda, o cındır gədə yenə durub baxır, orada. Aha, bir-bir otaqları çeyləməliyəm. Axtarmalıyam. Açın görüm. Aha, Murad stansiyanın sumkasını şeylə, otağını axtar. Aha. Sən bu poxlu kravatında görüm nə var.
Aha, yok peşine gördüğüm için. Oh! Bu ne de? Bu ne de? Uğraşıdığa bu ya. Ne var? Peşine, ay bile, unitazın el vurmalıyım, mecbur. Ay bile, fu! Bunu da aktar görüm. Etrafınız adı. Tak, heç nə yoxdur. 6-cı qaviyar tamir lan. Ya bir de Rashad Mood. Yaxşı ay Rashad. Gel görək səndə nə var burada. Unitazında nə var? Mən indi bu əlimi soxmuşam bura. İndi gəlib kravatını axtaracağım. Baxın. Bağışda Rashad. Yastığına da əl vurax. Yastığına. Yani biz Murad'ın kravatının altını yoxladıq ki. Yox. Kravatın altında ne var Murad'ın? Heşne. Sonra. Kavyar. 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 Duxum var. İndi sən nəsə gizlət. Bilsiz qəsdən belə eləyirəm. Əlimi unitaza soxuram sonra kravata. Aha. Ne var kravatında? O. Nachos. Götürək yoxsa saxlayaq. Yaxşı, yazıqsın da, yeyib yox. Özünü yaxşı aparsan, ilişməyəcəm sənə. Yani son vaxtlar yaman sataşırsan mənə. Gir davaya içəri. Pul istəyirsən biraz, nədən asılı? Ay bilə, deyil, bu da İlqarı döydürmək istəyir. Əslində belə eləyək də, baxım görüm, əgər İlqarın otağında heç nə yoxdursa, döyməyəcəm, amma nəsə varsa döyəcəyik, problem deyil. Kişi kimi düzün deyilən, nəsə var? Qadağan olunmuş. Abi belə şeylere icazə var burada. Yaxşı, yaxşı, yaxşı. Yaxşı qutardın, yoxsa sənə nəsə tapsaydım, səni döydürəcəkdim. Tak, Charlotte'un otağı. Hanı Charlotte? Yaxşı, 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 Charlotte, sən də təmizsən, sənə də dəymirik. Nədir? Yaxşı, deyir, briefing roomuna get və bugünlük tapışırıqlarını izah elə, gör nə poxu yemişəm. Qalır, mən nə poxu yemişəm. Yaxşı, gedək izah elə ki, reis. Belə belə axtardıq, elədik. Bir dənə paket tapdıq. Aa, hər şey yaxşıdır, hə. Aha. Hörmətimiz artır gündən günə. Bəli, türmədə 2% hörmətimiz artır gündə. Pulumuz da artdı. Hələ ki gördüyüm qədər rahatçılıqdır, sakitçilikdir. Türmə simulatorundan bu qədər. Bu oyunun sadəcə bir demosuydu. Demosunu keçdik. Gördünüz, hər şey zor idi. Hörmətimiz artırdı, amma oyun dözmədi mənim hörmətimin artmağına türmədə. Ona görə də dedi ki, "Vəsəl demo vaxtı qurtardı." Videonu izlədiyiniz üçün təşəkkürlər. Bu videonu niyə izləyirsiniz? Mən niyə bu oyunu oynayıram? Bu kimi suallara cavabı siz rəylərdə yaza bilərsiniz. Növbəti videolarda görüşənə dək. Hələlik.